Salam, Azərbaycan dilində xəbərlər proqramı Muammenin saat 12:00 olan buraxılış efirdədir. Studiyada Leyla Kibarovadır. Gürcüstanda koronavirusa daha 5 yeni yoluxma halı qeyd alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsi stop.gov.cd az bundan əvvəl yenilənib. Web səhifədəki məlumata görə bu vaxt üçün Gürcüstanda koronavirusa 399 yoluxma halı təsdiqlənib. Onlar arasında 93 nəfər sağalıb. Xaricdən 3 Gürcüstan vətəndaşı ölkəyə müalicə edilmək məqsədi ilə gətirilib. Koronavirus nəticəsində 4 nəfər dünyasını dəyişib. 4782 nəfər karantin rejimindədir. 503 nəfər isə stasionar müşahidə altındadır. Tbilisi'de Vaja Pşavela prospektinde dünən gecə orta yaşlı qadın kör qurşuna qurban gedib. Mövcud məlumata əsasən qadın öz evində imiş. Bu zaman pəncərənin şüşəsi sınaraq qadına güllə dəyib. Ekspert kriminalistlər gecə geç saatlara dək hadisə yerində çalışıblar. Şübhəlinin kimliyi bu saatdək bilinmir. Baş vermiş hadisə ilə əlaqədar Gürcüstan Cinayət Məcəlləsinin 108-ci qəsdən adam öldürmə və 236-cı qanunsuz olaraq silah əldə etmə saxlanılır. Saxlama və daşıma maddəsi ilə istintaq aparılır. Polis Mikhail Saakashvili adına prezident kitabxanasında yanğının törədilməsi faktı ilə əlaqədar bir nəfəri saxlayıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayır. Cari ilin 19 aprel tarixində Tbilisi Polis Bölməsinin Vaqe Saburtalo İdarəçiliyinin 5-ci bölməsinə Saakashvili adına prezident kitabxanasında yanğın törədilməsinə dair vətəndaş tərəfindən bildiriş daxil olub. Hadisə yerinə dərhal yanğın söndürən və xilas edici xidmətin əməkdaşları və hüquq mühafizəçilər səfərbər olunub. İlki məlumata əsasən yanğın nəticəsində kitabxananın birinci mərtəbəsi yanıb deyə bu barədə Daxili İşlər Nazirliyi ilə bildirilib. Qurumdan verilən məlumata əsasən isə polis aparılmış operativ axtarış və istintaq tədbirlər nəticəsində BK-nı isti izlər əsasında yaxalayıb. Məsələ ilə əlaqədar müvafiq ekspertizalar təyin olunub. İstintaq Gürcüstan Cinayət Məcəlləsinin 187-ci maddəsinin 2-ci hissəsinin A alt bəndi ilə aparılır ki, bu da od vuraraq əşyəyə zərər vermə və ya məhv etmə nəzərdə tutur. Cinayət 3 ildən 5 ilədək azadlıqda məhrum edilmə nəzərdə tutulur deyə Daxili İşlər Nazirliyinin məlumatında qeyd olunub. Bir neçə Avropa ölkəsi bugündən etibarən koronavirus əleyhinə təyin olmuş məhdudiyyətləri sadələşdirməyə başlayır. Bugündən etibarən Almaniyada kiçik mağazalar açılır, həmçinin son siniflərdə oxuyan şagirdlər üçün tədris prosesi yenilənir. Lakin hökumət vətəndaşlara xəbərdarlıq edərək onları infeksiyanın ikinci dalğasının yaranmaması üçün qaydalara maksimal şəkildə əməl etməyə çağırır. Həmçinin bugündən etibarən Norveç və Polşada parklar, uşaq bağçaları və məktəblər də açılır. Çexiya və Albaniyada açıq bazarlar fəaliyyətlərini bərpa edəcəklər. İspaniyada isə önümüzdəki həftədən etibarən uşaqların qısa müddətə bayıra çıxmalarına icazə veriləcək. ABŞ prezidenti Donald Trump ABŞ-ın istintakçılar qrupunun Çinə səfər etməsini və koronavirusun yayılması məsələsini tədqiq etməsini istəyir. Bu bəyanatı prezident Ağ Evdə keçirilən mətbuat konfransında verib. Donald Trump bir neçə gün bundan əvvəl bildirmişdi ki, ola bilsin Çin koronavirus pandemiyası məqsəd yönlü şəkildə başladıb. Prezidentin sözlərinə görə, əgər virusun yayılmasına Çin məsuliyyət daşıyır isə, o zaman ABŞ tərəfindən buna müvafiq cavab veriləcək. Bu, sizə 12:00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 15:00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.